Buradakılara bir dəfəlik deyirəm mən. Ay millət, mən din düşməni deyiləm. Tam əksinə. Yaradılanı yaradana görə sevirəm. Yaradılanı yaradana görə sevirəm. Sadəcə əmmaməli mollalar var ha. Axund deyirsiniz, molla deyirsiniz, o məscidlərin başında duranlar var. Hocalar, Türkiyədə onlara hoca deyirlər, hoca. Ama onların götünü qayrın bax. Qulağından tutun, əmmaməsini çıxardın belə. O vali kəsikçisi kimi götünü başını silərsiz ondan. Əmmaməsi var ya, əmmamə. Əmmamə. Əmmaməsi bile açılır da, o açılır. Ondan götünü başını silərsiz o vali kəsikçisi kimi. Harda o məscidlərin o axundları var ya, o baş mollalar, Türklər ona hoca deyirlər. Hoca deyirlər. O mollalar hamısı DTK-nın tulalardır. O mollalar hamısı hökumətin tulalarıdır. O mollalar vasitəsilə din siyasətə alət olubdur. O mollaların qulağından tutun, çaldırın belə. Şək, çaldırın. Vəssalam. Mənim dərdim o mollalardır. Amma qalan dini imanı olanlar, hamısı bizim sayğı duyduğumuz insanlardır. 44 günlük savaştan sonra həcc ziyarətlərinə gedənlərə pis baxıram. 44 günlük savaştan sonra. Çünkü ölkədə o boyda pis durumda olan insanlar ola, siz o pul aparıb o ziyarətgahlara, o ölkələrə qoyursunuz. Amma ondan qabaq və ya hansısa bir zamanlarda həcc ziyarətinə gedənlər də normal baxıram, yaxşı baxıram, pis baxmıram. Sadəcə Azərbaycandan həcc ziyarəti monopoliyalıqdır. Azərbaycandan gedən qadınların 99%-ni Məkkədə qayırıblar. Məkkədə qayırıblar. Bax, bunu yalan deyirəmsə gedin, ora gedənlərdən soruşun. Birbaşa Məkkə şəhəri seks şəhəri. Şeyxin adamları, qardaş, o Lənkəranlı var, o mən zaman danışmışam ama. Hamısını qayırıblar. Hamısı. O şeyxin adamları basıb qayırırlar. Hə. Mənim şəxsən mənim prezident də olsam, imkanım da olsa, mən ziyarətə getmərəm. Mən ziyarətə gedərəm, gəzmək üçün, baxmaq üçün. Yoxsa orada hansısa prosedurlar yerinə yetir. O, nə bilim, nəyə oxşayan bir deşikdən belə bax ki, nə bilim, bununla sən günahı yuyacaq. Belə məqsəd üçün yox. Sadəcə gəzməyə gedərəm. Hə, gel ona vodkadan zaten vurmağa gedərəm o tərəflərdə. Yoxsa mənim nə işim var, hə? 5-6 dənə sümsüyün götünə düşmüsünüz, ərəblər doluyub şeyinə sizi. Öz atasının, anasının, babasının, dədəsinin qəbrinin yerini bilmir. Düşübdür. Ora bura. Yəni, mənim fikrim budur da, qardaş. Mən belə adamam. Yəni, mən sizə din gətirməyəcəyəm. Açıq deyirəm. Mən sizə Qərbin sosial rifahını gətirəcəyəm. Mən sizə Qərbin tibbini gətirəcəyəm. Mən sizə Qərbin təhsilini gətirəcəyəm. Mən sizə Qərbin pulunu, maaşını gətirəcəyəm. Mən sizə din gətirməyəcəm. Bunu açıq deyirəm. Odur bax, ya Erdoğan kimi bir dindoş seçərsiniz, Türkiyənin gününə salar Azərbaycanı. Ya nə bilim, bu Ocaq Nicat kimi bir göt verən seçərsiniz. Ölkəni əmmaməli mollalara döndərər. Vəssalam. Gecə şaqqıldadar, bütün imkanlı adamlar kasıfların arvadını gecə siğə eləyir, altına salıb şaqqıldadar. Vəssalam. Ya da qabili gətirərsiniz, qapılarınız, pəncərələriniz Avropaya açılar. Vəssalam. Avropada qəhbəxana dedik, sağımız qonşumuz qəhbə, solumuz qonşu qəhbə, çayxanaya gedirsən qəhbə, yeməkxanaya gedirsən qəhbə, iş yerinə gedirsən qəhbə. Amma Avropada, küçədə, bayırda, heç bir yerdə bir dənə qəhbə tapanmazsınız. Qəhbə regional 3-4 rayonun bir yeri var orada. Çinməkdə var, Baseynasda var, qanunu qəhbəxanası, həkimlərin yoxlanışı altında olan qəhbə. Bədbəx oğlu bədbəx. Almaniyada gəlib bazlıq eləsən, o feş qozuna dalma. Amma Azərbaycanda bazlıq eləsən, arvada keçəcək xəstəlik, tripilimi tutdum, sifilizimi tutdum, spid də çox yayılıb,
Allah Allah, ölürsən bədbə oğlu, sönürsən bədbə oğlu, pox yedinə düşürsən bazlıq elədiyinə də. Amma mən gələndə, məsələn, Akstafa, Qazaq toz, qəhvəxana harda olacaq? Qəhvəxana harda olacaq? 3 rayonun birində olacaq. Görüm harda olacaq, harda eləyək qəhvəxana. 3 rayondan birində olacaq. Məsələn, Şəmkir, Gədəbəy, Daşkəsən. 3 rayondan birində qəhvəxana olacaq. Sonra görək qəhvəxana, qanuni qəhvəxana, həkiminlə, zadınla. Orada da qəhbəlik eləyən özgəsi olmayacaq valla. Özümüzünki olacaq. Bax, icra başçısının qızları, polis rəisinin qızları, xalqı döyən polislərin ana bayısı qızları. Ay sağ ol. Sonra nazirlərin, xalqa qənim kəsilən nazirlərin ana bayısı qızları, xalqa qənim kəsilən generalların ana bayısı qızları gəlinləri, deputatların ana bayıcıları qızları gəlinlər. Ay, özgəsi olmayacaq, özümüzünki olacaq orada qəhbəlik eləyər. Bunların hər şeyini əlindən aldıq. Bunların bütün saraylarını, maşınlarını əlindən aldıq. Bunların yediklərini nə tərəfindən alacağıq? Yediklərini, bax burada yeyib sıçdıqlarını, sidiklərini, ay sağ ol, viskiləri, o yedikləri ikraları sıçdığı yerlərində verəcəklər. Azərbaycan xalqı ora soxa, imkanlı oğlanlar pul verəcək, yediklərini ödəyəcəklər. Qadanı zalim, başınıza dönün. Belə olur da nə xidmət, belə olur da nə vətən sevgisi. Ay sağ ol, vəssalam. Və bu neçə vaxt bu məzlumlar onlar üçün işlədi. Götümüzdən tər axa-axa, alnımızın təri götümüzdən fırlanıb axa-axa. Bir çörək zorla tapa bilmədi heç. O verdikləri pul heç çörək pulunu eləmədi bizə. Soğan çörək pulu vermədi İlham Əliyev bizə. İndi və onlar da, indi tər axıtmaq növbəsi onların da axı. Tər axıtmaq növbəsi onların da axı. Ay sağ ol. Ay, bax, məştubat hamamları var. Məştubat nədir? Nə məştubat? İlham Əliyevin babası kim olub? Daşşaq qırxan əlirsə. Bütün o hamamlar, saunalar, spa salonları, hamısı olacaq Əli Rza hamamsa hamamı, Leyla hamamı, Arzu hamamı, İlham hamamı, Mehriban hamamı, Heydər hamamı, sonra Alyona hamamı. Belə olacaq da. Axşam deyək, Alyona hamamında bir mənə yaxşı masajist yerlərində qəhvəxana olmayacaq. Qəhvəxana başqa yerdə olacaq. O qəhvəxanalara da ad verəcək, narahat olmayın. O qəhvəxanalara ad verəcək. Məsələn, verəcək tutaq ki, Vilayət Eyvazovun arvadın adını bir rayonda qəhvəxananın adı vilayətin anasının adını olacaq. Biri bəylərin anasının adını olacaq. Biri Kəmaləddin anasının adını olacaq. Biri Elin ağın Cənnət xanımın adını olacaq. Onlar da kiminsə adını olacaq da. Narahat olmayın. Allah ömrünüzü itirsin. Əli Kərimli hakimiyyətə gətirsəniz, ya Qubba Dibadoğlu hakimiyyətə gətirsəniz, nə görəcəksiniz siz? Heç nə ondan yamsıladığını, köhnə babalardan yamsıladığını həyata keçirməyə çalışacaq. Məni prezident qayırsanız, Allah ömrünüzü itirsin. Sizə möcüzə yaşadacağım. Möcüzə yağı yeməyəcəksiniz, yağ Almaniyadan gələcək. Sizə möcüzə yaşadacağım. Siz gündə bir kayf eləyəcəksiniz. Gündə bir, necə deyərlər, elə bil ki, cənnətin içində olacaqsınız. Siz elə bil ki, ancaq məmurlarla mırt tutacaqsınız. Ancaq onları şeyinizə dolayacaqsınız. Vardı getdi, başınıza dönün. İndi, çayımdan da arada bir udumluyum. Nədir? Yoxsa gəl. Mən görmüşsünüz, mən kimləsə nəsə yamsılayam. Kimisə nəsə o qoca babaymış, bu Məmməd Əmin imiş, bu Elçibey imiş. Kiməm öz yolum var. 1. Allah yolu. 2. İmam Hüseyin yolu. 3. Demokratiya yolu. Demokratiya yolu. Vəssalam. Qutar getdi. Bütün qərarlarda hamısını bu pisiz. Görürsün, mənim başımda pizad yoxdur. Boynumun dalca belə deyil ha. Görürsün, hamısı bu beynimin məhsulu, bir də xalqın zəkalı insanlarının məhsulu. Milli Məclisdə bir qərar el olacaq, həftələrlə, aylarla istişarə olunacaq. Bir-birini qıracaq deputatlar, nəhayət çox qərar qəbul olacaq. Mən İlham Əliyev kimi, 70 dənə qərarı bir saata
Milli Məclisə səsə qoyduraram mənə. O qərarın üstündə deputatlar bir-birini yemədisə, deputatlar bir-birini cırmaqlamadısa, o nə qərar oldu da? Qatıq qaradı, hamısı qatıq qaradı. Qatıq ağırdı, hamısı qatıq ağırdı. Nə danışırsınız? Nətər olur Avropada belə? Avropada, Fransada, Almaniyada belə deputatlar bir-birini cırmaqlayır. Türkiyədə, Almaniyada, Fransada, Azərbaycanda hələ bir dəfə bir dənə deputat bir-birindən dalaşmayıb. Sadəcə bir-iki dəfə Fazil Mustafa yox, birisi. Nədir o? Bir şey, mıxa oxşayan biri var ya. Zahid Oruç. Zahid Oruç bir balaca şeylə şey eləyibdi. Milli Məclisin sədri ilə Zahid Oruç şey eləyibdi.